Bu ilin yanvar ayının 1-dən bu günə də qaz istehlakına görə tarif limitlərinin sıfırlanması prosesi 65% icra olunub. Xəbər verilir ki, bu barədə Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Facebook hesabında yazıb. Birliyin rəhbəri əlavə edib ki, qeyd olunan müddət ərzində sonradan ödənişli sayğacdan istifadə edən 104 min abonent sayğaclarının görünən hissəsini mobil telefonla çəkərək müəssisənin təşkil etdiyi 077-310-4104 WhatsApp nömrəyə göndəriblər. Bayram günləri olmasına baxmayaraq, Azərqazın əməkdaşları tarif limitlərinin sıfırlanması prosesini davamlı olaraq həyata keçirir. Paralel olaraq, abonentlər də bu prosesdə birliyə dəstəyini fəal olaraq göstərməkdədirlər. Məhz bu dəstəyin müqabilində bu saat olan sıfırlanma ilə bağlı 65% nəticə bizi çox sevindirir. Əliyev bildirib.